Vətən uğrunda ölüm qədər şərəfli ölüm yoxdur. Azərbaycanın bu haqq davasında yüzlərlə igidimiz qəhrəmanlıq göstərərək adlarını müasir tariximizə qızıl hərflərlə yazdırdılar. Telman Abuşov da şəhid olanda bəlkə də bilmirdi ki, şəhadətə qovuşandan sonra onunla təkcə ailəsi yox, bütün Azərbaycan fəxr edəcək. Telman 1995-ci il oktyabrın 3-də Sumqayıt şəhərində anadan olub. Vətən müharibəsi başlayan gündən o da bir çox Azərbaycan igid oğulları kimi özünə yer tapa bilmirdi. Onun vətən olan sevgisi o qədər böyük idi ki, müharibənin başladığı ilk günlərdən könüllü döyüşmək üçün hərbi komissarlığa müraciət etmişdi. Hələ iyul ayında Telmanın keçmiş komandiri General Polad Həşimovun ölümü onu çox sarsıtmışdı. Oktyabrın 3-də ad gün olmasına baxmayaraq, evdə onun qeyd edilməsinə razı olmur. Sabahsı gün isə döyüşə yollanır. Dedi ki, şəhidlərə 25 yaş tamam oldu. Şəhidlərimiz var, mən ad günü keçirmirəm. Heç inansa Allahın tortunu da qoymadı Allah. Dedi ki, istəmirəm. Heç ürək açılmırdı Polad Həşimov rəhmətə gedəndə. Şərifə xanım deyir ki, uşaq vaxtı Telmanı bağçaya qoymadım ki, orada ona yaxşı baxmazlar. İndi isə onun qoxusuna həsrət qalmışam. Ölümünə qəbul edə bilmirəm, inana bilmirəm. Ölümünə, ölüncə gözləyəcəm onu. Yenə də gözüm yoldadır, elə biləm ki, bir gözüm ağlayır, bir gözüm axtarır. Elə biləm ki, bu dəqiqə gələcək, qapıdan girəcək içəri. Sözsün. Telefon zəngində gözləyirəm hələ də. Döyüşə yollanandan sonra daim ailəsi ilə əlaqə saxlayan Telmandan bir neçə gün xəbər tutmaq mümkün olmur. O, sonuncu dəfə ailəsi ilə noyabrın 1-də əlaqə saxlayıb. Narahat oldu. Sonra bir nəfər Bakıdan zəng elədi. Bəs Telmanı mən gördüm. Daşaltıda idi. Nə vaxt görmüsən? 2 gün bundan qalıb. Sonra bu ateşkəs elan oldu, qərabə elan oldu. Ondan sonra da bir gün gözlədim, dedim, yəqin səs çıxardı, zəngiri yaptı. Ona verə bilmirdim. Aynı 12-si artıq bildik. Elə bir dənə dedi ki, dayı, sənin əlini ayarını alabilirim. Sən belə oxu. Telman həm də evin son beşiyi, iki bacının dayağı, tək qardaşı idi. Axırıncı səfər zəng eləyəndə dedi ki, televizorda göstərəcəklər, baxarsınız. Biz bilmirdik ki, daha belə göstərəcəklər. Göstərdilər televizorda, amma şəhid kimi. Qanadımız qırdı, getdi. Həmişə qürur duymuşam ondan, həmişə. Həmişə fəxr eləyirdim, bir qardaşım var, amma belə mərd, arxamda, dayağımda, nə bilim. İndi Azərbaycanın fəxridir. Dostlarına söz vermişdi ki, gələndə onlara keçdiyi döyüş yolundan danışacaq. Axırıncı mümələdir ki, Elmətdin gələndə elə çox şeylər danışacaq. Elə şeylər görürəm burada, elə şeylər olur ki, inşallah dedi qismət olur, gələndə danışacaq. Yenə də, hələ də mən onun şəhid olmağına inanmıram, çətindir mənə. 2015-ci ildə əskərlikdən gəldikdən sonra bərbərlik sənətinə yiyələnib Telman. O, öz işinin peşəkarı idi və hətta bir neçə sertifikat da almışdı. Amma görünür vətən sevgisi ona həm işindən, həm də ailəsindən daha əziz olub. Həyat Telmana şəhidlik zirvəsi yazıbmış. Şəhadətin mübarək olsun şəhidim. Sən öz silahınla qəhrəmanlıq səlnaməsi yazdın.